Sizin bu görüşlərdən gözləntiniz nədən ibarətdir və sizcə bu bizim üçün əhəmiyyətli nələr gözlənilir? Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Vaşinqtonda Azərbaycan-Ermənistan Xarici İşlər Nazirlərinin bir neçə gün ərzində iki tərəfli münasibətlərin tənzimlənməsi və uzun müddətli sülhə nail olmaq üçün ABŞ Dövlət Katibi Blinkinin vasitəsilə danışıqlar aparması müəyyən qədər ümidverici və pozitiv hadisədir. Bu, onu göstərir ki, ABŞ həqiqətən də regionda uzun müddətli sülhün əldə olunmağında maraqlıdır. Son vaxtlar yəqin ki, hər kəs müşahidə edir. Demək olar ki, ABŞ diplomatları elə həftə olmur ki, ya Bakıda, ya İrəvanda görüşlər keçirməsinlər. O cümlədən ABŞ-ın dövlət katibi həm dövlət-hökumət başçıları ilə Azərbaycanın və Ermənistanın həm xarici işlər nazirləri ilə mütəmadi olaraq danışıqlar aparır. Yəni, nəzərə alaraq ki, bugün ABŞ-ın super dövlət olaraq gündəmi nə qədər məşğuldur, təkcə elə Rusiya-Ukrayna savaşının yaratdığı məşğuliyyət, dünyanın digər qaynar nöqtələrindəki problemlər, Saç-Tokyan hövzəsindəki hər gün gərginləşən problemlər, İran ətrafında, indi Sudan ətrafında hər yerdə problemlər var və bu vəziyyətdə ABŞ dövlət katibi bu qədər Azərbaycan-Ermənistan münaqişəsinin tənzimləməsinə vaxt ayırır. Bu, onu göstərir ki, bir, ABŞ bu bölgədə sülhün əldə olunmağını çox mühüm hesab eləyir və müəyyən bir təhlükələr gözləyir. İki, ABŞ israrlıdır ki, bu sülh əldə olunsun. ABŞ nəyə görə narahatdır bu bölgədəki vəziyyətdən? İlk növbədə ona diqqəti cəlb eləmək istəyirəm. Aydın məsələdir ki, indi təkcə Rusiyanın və Ukraynanın taleyi yox, elə dünyanın da taleyi xeyli dərəcədə Rusiya-Ukrayna savaşında müəyyənləşir. Amma o da məlumdur ki, Rusiya belə tezliklə və asanlıqla təslim olmaq fikrində deyil. Rusiya mütləq əlavə cəbhələr açmaq istəyir və o potensial cəbhələrdən biri Cənubi Qafqaz ola bilər. Və ABŞ və digər dünya dövlətləri, hansılar ki, sülhdən yanadılar, beynəlxalq aləmdə iri miqyaslı müharibələr istəmirlər. Onlar istəmirlər ki, Rusiyanın Cənubi Qafqazda yeni bir savaş tətikləmək imkanı olsun. Yeri gəlmişkən, onu deyim ki, Allah eləməsin, belə bir imkan olsa Cənubi Qafqazda yeni bir savaş nəzəri cəhətdən, bu əvvəlkilərə bənzəməz. Bu dəfə əlbəttə ki, İran da hansısa bir formadasa bu prosesə qoşula bilər. Rusiyanı biz nə qədər onun kiçilməsindən, zəifləməsindən danışsaq da, o birləşmiş qərbin qüvvələrinin qarşısında kiçilib və zəifləyib. Amma Cənubi Qafqazda baş verəcək, gələcək konfliktə biraz odun atmaqdan ötürü onun həmişə gücü var, imkanları var, silahları var. Ona görə də deməli belə bir savaş başlansa Cənubi Qafqazda, bizim qonşularımız o savaşın daha da dramatik, daha da faciəli olmasına müəyyən mənada kömək eləyərlər. Və ABŞ bunun fərqindədir. Ona görə də bu savaş ehtimalını Cənubi Qafqazdan bitirmək istəyirlər. Ona görə istəyirlər ki, Xarici İşlər Nazirlərini bir neçə gün saxlasınlar Vaşinqtonda. Onlar mətbuatdan kənar mütəmadi görüşlər, işçi görüşlər keçirsinlər, öz aralarında mübahisələr etsinlər, kompromisə gəlsinlər. Lazım olanda ABŞ dövlət katibi onları hansısa kompromisə gətirməyə, ortaq nöqtələrə gətirməyə kömək etsin və bu görüşdən, Xarici İşlər Nazirlərinin görüşündən əvvəl dövlət katibi Blinkinin həm Əliyevlə, həm də Paşinyanla, telefonla danışmağı da onu göstərir ki, deməli, bu görüşlərdə ciddi söhbətlər olacaq və sanki indi o barədə rəsmi məlumat vermirlər. Amma mən cüman eləyirəm ki, əslində həm Əliyevdən, həm Paşinyandan müəyyən mənada mandat alıb nazirlər üçün Blinkin ki, burada ciddi söhbətlər olanda onlar daimi olaraq paytaxtlara boylanmasınlar, onların mandatı olsun, onlara hara qədər kompromislər mümkündür o barədə dövlət hökumət başçılarının təlimatı olsun və beləliklə bir neçə gün ərzində bir neçə prinsipial məsələlərin uzlaşdırılmasına cəhd olunacaq, ciddi bir sülh sazişinin əldə olunmağına ciddi bir cəhd olunacaq və mən bunu önəmli hesab edirəm. Əgər işlər qərbin planlaşdırdığı şəkildə getsə, belə ehtimal var ki, bu görüşlər bir neçə gün ərzində
Azərbaycan və demək Ermənistanın xarici işlər nazirləri arasında pozitiv sonluqla bitsə, o zaman mayın sonlarında Əliyev ilə Paşinyanın Vaşinqtonda görüşü ola bilər. İyun ayının birində isə artıq Moldovada Avropa Siyasi Birliyinin 47 ölkənin başçısının növbəti sammiti keçiriləcək. Yeri gəlmişkən Praqada məhz birinci sammitdə Əliyev ilə Paşinyan görüşüb razılaşdırıblar ki, Azərbaycanla Ermənistan arasında gələcək sülh hər iki dövlətin ərazi bütövlüyü prinsipi ilə qəbul edilsin. Yəni həmin o Praqa bəyannaməsində bundan söhbət gedirdi. Və orada razılaşmışlar ki, əslində 2022-ci ilin sonuna qədər davamlı sülh haqqında sazişlə imzalansın. Amma sonradan bilirsiniz, bu barədə danışmışıq. Putin açıq çağırış elədi Ermənistan tərəfə, sonradan Azərbaycanda və Ermənistandakı 5-ci kolonlarını hərəkətə keçirdi və dekabr üçün nəzərdə tutulmuş Brüssel görüşü baş tutmadı. O proses pozuldu. Amma aradan bir neçə ay keçəndən sonra indi ABŞ israrla səy göstərərək bu Brüssel prosesini bərpa edir. Və həm də bu məsələdə çox təqdirə layiqdir ki, ABŞ tərəflərə heç nəyi diktə etmir. Açıq-aşkar deyirlər ki, razılaşmaya tərəflər özü gəlməlidir. Birbaşa danışıqlarla Azərbaycan və Ermənistan nəyə razılaşacaqsa, biz də onu qəbul edəcəyik. İkincisi, ABŞ bu prosesi Avropa Birliyi ilə birlikdə götürür. Baxmayaraq ki, belə deyək, qara işlərin hamısını ABŞ görür, israr eləyib onları masaya oturdan da tərəfləri, sazişi hazırlayan da ABŞ diplomatlarıdır. Amma onlar razılaşırlar ki, bu coğrafiyada Avropa Birliyinin üstün rolu olsun, ona görə də sülh sazişinin məhz Brüsselin vasitəçiliyi ilə imzalanmasını da uyğun bilirlər. Yəni burada bir ümumi bir qərbin harmoniyasından söhbət gedir. ABŞ və Avropa Birliyinin birgə hərəkətindən söhbət gedir və bu iş alınacağı təqdirdə açığı əlbəttə ki, hamı bundan qazanacaq, amma ilk növbədə də Azərbaycan və Ermənistan əhalisi qazanacaq. Çünki bu 30 ildən artıq davam edən müharibənin bundan sonra da daha da uzanması bizim maraqlarımıza uyğun deyil. Hörmətli izləyicilərim, mən nəzərinə çatdırmaq istəyirəm ki, əvvəllər bu barədə söhbətimiz olub. Çox təəssüf ki, Azərbaycan ordusuna imkan verilmədi ki, Qarabağda vaxtında həmin o antiterror əməliyyatı başa çatdırılsın, oradakı silahlı dəstələr təmizlənsin. O fürsət qaçırılıb əldə. Və indi belə görünür ki, Rusiyanın ordusu nə qədər ki Qarabağdadır, onsuz da belə bir əməliyyat olmayacaq. Amma bizim indi qarşımızda belə bir iki alternativ var. Ya Rusiyanın layihəsidir, Rusiyanın layihəsi ondan ibarətdir ki, proses uzun müddətli uzansın, tərəflər vaxt aşırı savaşsınlar, vaxt aşırı gənc bizim övladlarımız elə o biri tərəfdən də bu tərəfdən də bir-birini öldürsünlər və nifrət artsın regionda, Rusiyanın burada qalmasına zərurət də günü-gündən artsın və hər dəfə də onlar bizə minnət qoyaraq daha böyük savaşın qarşısını alıb öz mövcudluqlarını da regionda möhkəmləndirsinlər. Deməli, yəni sülh alınmasa alternativi bax bu olacaq, bunu demək istəyirəm. Ona görə də biz bir mənalı şəkildə bu regionda sülhdən yanayıq və hesab edirik ki, indi əlverişli beynəlxalq şərait yetişib bundan ötürü. Nədir bu beynəlxalq şərait? İlk növbədə Azərbaycanın ərazi bütövlüyünün şübhə altına alınmaması. Ermənistanın baş naziri dönə-dönə vurğulayır, öz xalqını artıq buna tam hazırlayıb ki, sülh sazişi Azərbaycanın ərazi bütövlüyü, o cümlədən Qarabağda daxil olmaqla Azərbaycana heç bir ərazi iddiasının olmayacağı təminatı ilə qəbul ediləcək, imzalanacaq. Bu, əlbəttə ki, bu sülhün uzun müddətli olmasına zəmin yarada bilər. İkincisi, son günlərdə Azərbaycan sərhəd xidmətinin Azərbaycan-Ermənistan sərhədində Laçın-Xankəndi yolunun başlanğıcında artıq öz sərhəd nəzarət buraxılış məntəqəsini qoyması və onun artıq işləməyə başlaması yeni bir reallıq yaradır. Biz zaten bunu uzun müddət idi. Elə 9 noyabr 2020-ci ildən təkid eləyirdik. O zaman bu səhifə yol vermişdi İlham Əliyev. Gərək elə o zaman bu üç tərəfli bəyanata daxil ediləydi. Amma təəssüf ki, o zaman səhifə yol verildi. Amma o gündən biz israr eləyirdik və nəhayət 2 il yarımdan sonra artıq Azərbaycan-Ermənistan sərhəddində, yəni Azərbaycanın dövlət sərhəddində bizim sərhədçilər dayanıb və bu müəyyən qədər növbəti bir sıra mübahisəli məsələlərin həllini sürətləndirəcək. Məsələn, Naxçıvana
kommunikasiyaların açılması asanlaşacak. Neye göre? Uzun müddet, bir neçə il biz neye göre değiştik Ermənistanla? Biz tələb eləyirdik ki, biz sizə Laçında heç bir nəzarətsiz dəhliz vermişik, siz də artıq gərək bizə Naxçıvana, Zəngəzur üzərindən heç bir nəzarətsiz dəhliz verəsiniz. Ermənistan da razılaşmırdı, deyirdi, yox, mən yollar açaram, amma dəhliz verməyəcəm. İndi məsələ artıq həll oldu. Azərbaycan da öz sərhəd xidmətini qoyub Laçın yolunun üzərində. Deməli, Ermənistanın da Zəngəzur yolu üzərində öz sərhəd xidmətini qoyacağı təbii görünür və biz buna etiraz eləməyəcəyik. O zaman Ermənistan artıq uzatmamalıdır prosesi. Naxçıvana kommunikasiya dərhal açılmalıdır. Və artıq Ermənistan qəbullanmalıdır ki, Azərbaycan geriyə addım ata bilməz. Azərbaycan hakimiyyəti, hətta istəsə belə bundan sonra, məsələn, Rusiyanın təzyiqi, təşviqi ilə o Laçın yolu üzərindəki nəzarət buraxılış məntəqəsini götürmək demək olar ki, mümkün deyil və bu Azərbaycan hakimiyyətinə çox baha başa gələr. Mən artıq bu barədə demişəm ki, Azərbaycan hakimiyyəti əgər o nəzarət buraxılış məntəqəsini götürmək haqqında düşünəcəksə, daha yaxşı olar ki, istifası haqqında düşünür. Çünki o nəzarət buraxılış məntəqəsi artıq geri götürülə bilməz bizim konstitusiyamızın gərəyidir. Yetər ki, 2 il yarım müddətində İlham Əliyevin səhv yanaşması ucbatından bizim orada sərhəddimizdə postumuz olmayıb. Amma bundan sonra həmin o nəzarət buraxılış məntəqəsinin oradan götürülməsindən söhbət gedə bilməz. Və bugün dünyanın da reaksiyasına baxın siz. Elə məsələn, Blinkenin İlham Əliyevlə Xarici İşlər Nazirləri ilə görüş ərəfəsindəki son telefon danışığına biz xatırlayaq. Orada əlbəttə ki, narahatçılıq var ki, bu Laçın yolunda qoyulmuş Azərbaycanın nəzarət buraxılış məntəqəsi sülh prosesinə mani ola bilər. Amma sonra ardınca nə deyilir? Deyilmir ki, Azərbaycan bunu götürməlidir oradan. Deyir ki, Azərbaycan tezliklə həmin bu Laçın yolunda erməni əhalinin və yüklərin, malların, yüklərin sərbəst daşınmasını və hərəkət etməsini təmin eləməlidir. Eləyək, burada problem yoxdur ki, biz zaten orada həmin o nəzarət buraxılış məntəqəsini ona görə qoymuşuq ki, ancaq hərbi yüklərin qarşısı alınsın. Ərazimizə zirehli texnika gətirilməsin. Ərazimizə diversantlar gətirilməsin, partlayıcı maddələr, minalar gətirilməsin. Qarabağdakı həmin o separatçı ordu rotasiya yolu ilə yenilənməsin. Bunun biz qarşısını alandan sonra orada yaşayan sadə erməni vətəndaşımızla nə problemimiz var ki? Gəlsinlər, keçsinlər, geçsinlər. Zaten indi artıq sərhəd xidməti bir videoda paylaşıb, gəlirlər, pasport kontrolundan keçirlər, çıxıb gedirlər. Əgər silahı, sursatı yoxdursa, problem yoxdur. Demək istəyirəm ki, artıq beynəlxalq səviyyədə bu qəbul olunur. Ən az ABŞ tərəfindən bu qəbul olunur. Heç Avropa Birliyi tərəfindən də belə bir çağırış yoxdur ki, sərhəd buraxılış məntəqəsi götürülməlidir oradan. Zaten, əziz izləyicilər, mən sizin yaddaşınıza güvənərək sizə müraciət edirəm. Mən neçə müddətdir deyirdim ki, biz gedib orada o yolu ekoaktivistlərlə bağlamaq əvəzinə, sonra da buna görə dünyanın dilinə, dişinə düşmək əvəzinə, həmin o beynəlxalq məhkəmədən əleyhimizə qətnamənin çıxmağına səbəb olmaq əvəzinə birbaşa gedib sərhəddə öz nəzarət buraxılış məntəqəmizi qoysaq, dünyada heç bir ciddi qüvvə bizə deməyəcək ki, bu antikonstitusiyondur, qanunsuzdur, bunu götürün. Gördünüzmü? Düzgün hesablamışdıq. Bəli, bugün artıq dünyanın əsas böyük qüvvələri, regionda sülhdə maraqlı olan qüvvələr müəyyən narahatçılarını ifadə eləsələr də ki, bu sülh prosesi pozulmamalıdır. Amma bizdən heç kim tələb eləmir və eləyə də bilməz ki, öz suveren ərazindən, sərhəddindən nəzarət buraxılış məntəqəsini götür. Bunu bizdən bilirsiniz bugün kim tələb eləyir? Yalnız Rusiya tələb eləyir. Biləsiniz bunu da ki, məhz İlham Əliyevin müttəfiqləri, məhz bizim torpaqlarımıza 2 il yarım bundan əvvəl soxulmuş həmin o sülh məramlı adı altında gətirilmiş qüvvələr bizdən indi tələb eləyirlər ki, həm Azərbaycan, həm Ermənistan o sərhəddəki nəzarət buraxılış məntəqələrini götürsünlər. Demək istəyirəm ki, artıq Blinkenin İlham Əliyevlə danışığında da görünür ki, dünya hazırdır ki, həmin bu sərhəd buraxılış, nəzarət buraxılış məntəqəsini bir fakt olaraq, artıq reallıq olaraq qəbul eləsin. Onun geri götürülməsindən söhbət getmir. Və bu, Ermənistanı da məcbur eləyəcək düşünməyə ki, artıq Azərbaycanın ərazi bütövlüyünə təhlükə yaratmaq mümkün olmayacaq. Sülhü uzatmaq lazım deyil. Bəs bundan sonra sülhün taleyi nədən asılı olacaq? Sülhün taleyi nədən asılı olacaq? Bu, Azərbaycan və Ermənistan rəhbərlərinin
Rusiyanın sözündən çıxa biləcəklər, çıxa bilməyəcəklər ondan asılıdır. Çünki Rusiya hər şey eləyəcək ki, bu dəfəki prosesi də, bu Washington prosesini də pozsun. Zaten artık Rusya elan edib ki, mayın ikinci yarısında çalışacaklar ki, Əliyevlə Paşinyanı Moskvada görüşdürsünlər. Əlbəttə ki, onlara sülh yox, sülhün pozulması lazımdır. Yəni, bu yarış davam edir. Washington və Brüssel burada sabit sülh olsun, uzun müddətli sülh olsun. Bundan ötürü çalışırlar. Moskva burada sülh olmasın. Ermənilər, Azərbaycanlılar bir-birini qırsın. Və vaxtaşırı biz gəlib onları ağıllı-ağıllı məsləhətlər verək, aralarına girək və dünyaya göstərək ki, biz olmasaq, burada qan bizə çıxar, bizsiz bu xalqlar bircə yaşaya bilməzlər. Bax, belə bir proses gedir. Mən əlbəttə ki, istərdim ki, Azərbaycanın və Ermənistanın dövlət rəhbərləri o qətiyyəti və müdürüşlüyü göstərsinlər ki, Rusiyanın əlində vasitə, alət olmasınlar, Rusiyanın istəyi ilə prosesi pozmasınlar və nəhayət bu proses bitsin, əlbəttə ki, Azərbaycanın ərazi bütövlüyünün təmin olunması şərti ilə, Azərbaycanın həmin o Qarabağ ərazisində də bir mənalı şəkildə suverenliyinin təmin olunması şərti ilə, Azərbaycanın bütün sərhədlərinə tam nəzarət etməsi şərti ilə.